Milli Məclisə növbədənkənar seçkilərlə əlaqədar namizədliyi qeydə alınmış şəxslərin sabahdan seçki qabağı təşviqat kampaniyası başlayır. Seçki məcəlləsinə əsasən namizəd və ya onun səlahiyyəti nümayəndəsi siyasi partiyanın, siyasi partiyalar blokunun səlahiyyəti nümayəndəsinin seçki qabağı təşviqat aparması səsvermə gününə 23 gün qalmış başlanır. Səsverməyə 24 saat qalmış isə dayandırılır. Bu müddət 2020-ci ilin yanvarın 17-sindən fevralın 8-ci saat 20:00-a qədər olan dövrə əhatə edir. Yeri gəlmişkən, öncəki parlament seçkiləri ilə müqayisədə Milli Məclisə keçiriləcək növbədəkənar seçkilərlə əlaqədar indiyə qədər rekord sayda deputatlığa namizəd qeydə alınıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzara Pənahov deyib ki, son məlumata görə qeydə alınan namizədlərin sayı 1534 nəfər təşkil edir.